Qarabağda ilk əkinçiliyimizə başlayırıq. İlk olaraq evdə probun qoyduğum kişniş şüyütü. Bugün qərara gəldik ki, elə həyətdəkək. Kənd yeridir, göyü hər yerdən tapmaq olmur və göyərti də hər yeməyimizin bəzəyidir. Yerini hazırlamışdım, qar yağmışdı deyə qalmışdı. Artıq havalar yavaş-yavaş qızdığına görə elə vaxtıdır deyib başladıq işə. İlkin olaraq kişniş və şüyütlə başladıq. Qar və ya yağış yağsa üzərini bağlamağı düşünürük. Bu arada dərisi həssas olanlara təbii müalicə suyu tapmışam. Naftalanı illərdir təbii müalicə kimi istifadə edirik. Dermaneft naftalanın tam təbii məhsul satışını həyata keçirir. Bu məhsullarla dəri xəstəliyini tam təbii müalicə eləyə bilərsiniz. Yoldaşım və mən də dəri həssaslığımız var və bu məhsullardan istifadə edəcəyik. Bir həftə ərzində sizlərlə bu məhsulun effektini bölüşəcəm. Səhifəni aşağıdan qeyd edəcəm. Bütün dəri xəstəliyini Dermaneftlə təbii müalicə edə bilərsiniz. Bunu da qeyd edim ki, hormonal deyil, asılılıqda yaratmır. Beləcə kişniş şüyütümüzü səpdikdən sonra üzərinə də torpaq atdım. Sonra isə üzərinə azot əlavə elədim. Bu daha yaxşı çıxmasına kömək edir. Suladım. Videomuzu bəyəndinizsə bəyənib bu kimi videoların davamı üçün səhifəmizi izləməyi unutmayın.